Ərini qətlə yetirməkdə təqsirləndirilən Günlar Vəlizadənin məhkəməsi yekunlaşıb. Ərlə arvad arasında mübahisə uşaq beşiyinə görə düşüb. Əsəblərini cilovlaya bilməyən iki uşaq anası ərinə bir bıçaq vurub. Ər həyat yoldaşının həbs olunmasını istəmədiyinə görə onu həkim çağırmağa qoymayıb. Hadisə ötən ilin yanvarın 29-da baş verib. 2014-cü ildə sevib ailə həyatı quran 32 yaşlı Elşən Hadzadə ilə 31 yaşlı Günlar Vəlizadənin birgə nikahdan iki uşağı olub. 2022-ci ilin yanvarın 29-u Günlar Vəlizadə uşağa dərs izah edən zaman əsəbləşib. İşdən yorğun gələn Elşən Hadzadə irad bildirərək sakit olmalarını deyib. Bu səbəbdən ərlə arvad arasında mübahisə yaranıb. Elşən uşaq beşiyinə təpi atıb. Beşik qırılıb. Hadzadə yatmaq istəyəndə Günlar ondan beşiyi düzəltməsini tələb edib. Bu səbəblə mübahisə daha da böyüyüb. Nəticədə Günlar döyülüb. Ərinin əlindən çıxan qadın bıçaq götürərək onun sinəsinə bir zərbə vurub. Qan görəndə qorxub Elşənə yardım edib. Qonşusunu çağırıb. Qonşuya Elşənin özü özünü vurduğunu bildirib. Günlar Vəlizadənin sözlərinə görə Elşən özü ona tapşırıb ki, hamıya onun özü özünü bıçaqladığını desin. Çünki əks təqdirdə onu həbs edəcəkdilər. Təcili tibbi yardıma zəng edən Elşən həkimlərə də özünə xəsarət yetirdiyini bildirib. Nə olub, şikayəti nədir? Şahid özümə kəsmişəm, yıxılmışam biraz. Nə? Biraz kəsmişəm. Nə ilə midir? Qarın ayəli kəsmişəm. Qarın ayəli. Biraz qan axmamıza bəncələ. Biraz sən göndərsiz yaxşı olar. Biraz qan yanmışdım, bir qan axmamıza şöyrə gəzmə arağatım. Vay, vay, vay. Bir dəki görürsən, bir dəki. Neçə yaşınız var? Mən var, 32 yaşım. Adı familiyanız deyil? Hadzadə Elşən. Saat 15:34-də 103 xidmətinə edilən zəngdən 15 dəqiqə sonra Elşən tibbi xidmətdən imtina edib. Xanım, salam. Salam, salam, buyur. Mən skorunu da xəbər edəyim, akvent eləmək istəyirəm. Yaxşı olun, salam. 28 dəqiqə. Elşən deyə, Elşən. Bəli, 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 bəli. Atam, bunu, bura gediblər axı, bura deyirlər ki, qarın mahiyyətində qan axma, ora gediblər axı. İmtina edib. Bəli, bəli, imtina edib. Yaxşı. Yaxşı. 103-ə növbəti zəng 16:30 radələrində daxil olub. Bu dəfə Günlar Vəlizadə zəng edib. Həsan qəsəbəsi. Həsan adın yaxın deyil. Hadzadə Elşən 31 yaşındadır. Nə olub ona? Yaxınlaşın xanım, burada aydınlaşdırarıq da zəhmət olmasa. Nəzikdə qızdırmadı, nədir problemi? Yox, sadəcə olaraq, necə deyim, istəmədən oldu, öz-özünə qədəsi alıb, yəni soyuq tərbatır, yaran yeri atıqdır da, ona görə qan atmaq verir. Yaxşı, xanım, qeyd alırdı ya. Xanım, təcili yardan da yax vermişsiniz, gəlirdi, imtina elədiniz, yarı yoldan qaytardı. 2 saat bundan qabaq bıçaqlayıb özünü. Xanım, ürəyi getdi, yıxıldı, vəziyyəti pisdir, soyuq tər gəlir, pis, çox pisdir, yəni gömdüyüdür. Yaxdan da qanaxma verir, özündə deyil, gömdüyü ciyəri pəhli. Xanım, azad olsun, həkim göndərərik. Göndərən vaxtı, vaxtında yardım eləməyə imkan vermirlər, qaytarırlar. Oldu, sağ ol. Oldu. Yaralı təcil tibbi yardım briqadasının köməkliyi ilə xəstəxanaya çatdırılıb. Lakin onun həyatını xilas etmək mümkün olmayıb. Günlar Vəlizadə polis tərəfindən saxlanılıb. Ona qarşı cinayət məcəlləsinin 126.3 qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə ittiham irəli sürülüb. Təqsirləndirilən şəxs əməlindən peşman olduğunu, bir anın içində həyatının dəyişdiyini, Elşəni isə sevdiyini bildirib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Faiq Qəniyevin sədirliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Günlar Vəlizadə 9 il müddətinə azadlıqdan məhrum edilib.